Deməli, dostlar, veçi verin. Bu qədər cinayət hadisəsi baş verib. Xanlar Vəliyevində bu cinayətin təşkilatçılarından biri olduğu tam sübuta yetirilib. Görün, İlham Əliyev ölkədə necə vəziyyət yaradıbdı ki, Xanlar Vəliyev prezident kimi çıxış eləyir və Azərbaycanın incəsənət nümayəndələrinə görün hansı iradə bildirir. Hələ bu gün də üstündən neçə il keçməsinə baxmayaraq Azərbaycanın mədəniyyət incəsənət xadimlərinin tam əksəriyyəti qış yuxusundadır. Bu bir baxın ha, bu yaramaz adam, hərbi prokuror öz vəzifəsində məşğul olmaq əvəzinə bunun bu dediyi bu söz var ha. Bu siyasi vəzifə daşıyan adamların sözüdür. Bu bunun kompetensiyasına səlahiyyəti daxil olan məsələ deyil. Bu adam durub güyə öz qəhrəmanlığı, çox böyük qəhrəmanlığı eyib tərtərdə. Durub indi Azərbaycanın sənətkarlarına irad bildirir ki, müharibə qutarıb da, hələ də bir əsər yazılmayıbdır. Qış deyir ki, bizim aktrisalar, artistlər, nə bilim, yazılar, şairlər aidilər. O da gedib qış yoxsa, baxın da. Qəhrəmanların elədiyi şücaəti qələmə almaqdan istər nəsir, istər musiqi əsəri baxımından, istər kino baxımından, deməli, çox təəssüf ki, bu işlə məşğul olmağa üzərinə dəva görmürlər, ya əziyyət çəkmək istəmirlər. Halbuki, bu insanlar, ki, birisi burada oturub, o adamlar kim üçün çalışır? Bizlər üçün çalışır, o həmin elə o adamlar üçün də. Bayaq dedim, bizim alnımızın ləkəsini silib, başımızı uca eləyirlər. Və gərəkməzmi ki, bu adamların qəhrəmanlıqları bütün həm Azərbaycan xalqına, həm bütün dünyaya çatdırılsın? Siz həyatsızlığı görürsünüz. Xanlar Vəliyev, bir tərəfdən sən düz deyirsən, sənin cinayətlərin haqqında yazılmalıdır. Mütləq yazılacaq, özə gözəl əsərlər yazılacaqdır. Sən hansı alçaqlıq eləmişsən tərtərdə, hansı işkəncələr vermişsən, sən necə rüşvətlər almışsan, sən daxil orqan alirindən necə istifadə iştirak eləmişsən, sən Xuraman Muradov adı dələduz qadınla necə əlaqədə hansı işləri görürsünüz, hamısı yazılacaq, darıxmayın, tələsməyin. Hər şeyin öz zamanı, öz yeri var. Buyurun. Qurban bəy, bir şey demək istəyirəm. Buyurun, buyurun. Qurban bəy, bu Xanlar Vəliyev deyil, hansı şeydən, Fuad Məmmədovdan, yoxsa o müstəntiqlər, Qarabağ hərbi prokurorluğuna müstəntiqlərindən ki, əskərləri zorlatdırıb onlara ekspertizə rəy verdi. Fuad Məmmədovun şəxsən ekspertizə rəylərinə nəzarət etdiyini birbaşa orada qeyd eləyibdir. Hətta deyir ki, bu hərbi prokurorluğun binası buna yetmir, ərazini böyüdək, İnsanların sayını artıraq deyir. Orada sonra Elçin Əliyev var, həmən o hüquq idarəsində. Həmən hüquq idarəsində Elçin Əliyev şeylə deyir, nədir bu Əz Seyidovun, Cəfər Seyidovla mübahisə eləyir. Mübahisə vaxtı bunlarla başlayır, Hikmət Əsərovla mübahisəyə başlayır. Yəni onun ifadəsindən istinadan deyirəm, yəni mən bununla özüm demirəm. Orada Rauf Kişiyev deyir ki, biraz danışıqlarına fikir verir. Yoxsa səni də aparıb vətən xaini kimi işgəncələrə məruz qoyacaqlar. Yəni orada dinmək istəyən insanları belə şantaj eləyiblər. Hətta qorxu gəliblər ki, sizin özünüzü onların vəziyyətinə qoyacaq. Yəni ondan sonra da həmən insanlar, yəni Rauf Kişiyevə tabidir Elçin Əliyev. Rauf Kişiyev bu işə görə susubsa, mən Elçin Əliyevi məncə işqınamağa dəyməz. Çünki onun rəisi Rauf Kişiyev olubdur. Tətqiqatın rəisi də. Yəni, bu insanlar bugünkü gün əhəbs olunası insanlardır. Çünki orada olan cinayəti həm görüb gizlətmə, həm düzgün vəzifələrini yerinə yetirməmə, ən azından bu maddələrlə həbs olunmalıdırlar. Sonra orada bütün o generallar, general ştatların hamısının orada, hətta Ramin Əsgərov da orada. Bir də ki... Müşfiq, bir dəqiqə Müşfiq. Sən o polkovnikin o ifadəsini ətraflı danış, ondan sonra başqa fikirlərini bildirərsən. Çünki o yanlış qaldı. Polkovnikin ifadəsi. Polkovnikin ifadəsini oxuyurdu. Valdan, mən polkovnikin ifadəsindən qeydlər eləmişəm. Əsas adları ki, yəni o kimlərin adlarının hansı məqsədlərini çəkibdir. Orada
məsəl üçün arxa keçid cinayəsində sağlam olan insanları, məsəl üçün ümumi deyə şifrələnmiş, yəni qeyd olunmuş insanlar var ki, onlara ümumilikdə şey arxa keçid cinayəsində heç bir müsbət rəy yazılmasın. Yəni yazılmamasını Xanlar Vəliyev, Şəfaət İmranovun və Fuad Məmmədovun şəxsən tapşırıq verdiyini ki, nə olur olsun bunlar cinsi zorakılığa qalmış kimi göstərilməlidir.